bibisinin yoldaşından durdu gəldi bizə ki, biz neçə vaxtı mamayı gözləyək palataya köçsün. Mamanı da həmin günü 14-cü günü palataya köçürüblər. Bu da bibisinin yoldaşından gəldi ki, biz gəlib mamaya baş çəkməyə. Gəldilər, oturdular evdə, pişirdi, düşürədim, yedilər, içdilər, elədilər. Götürdük bunları, getdik mamaya gəlir. Dedi ki, biz Laləni də götürək bir yerdə gedeyim. Mən də Laləni də götürdüm, getdik mamanı ziyarətləməyə. Elə mamaya mən yemək yedizdirirdim. Bu bibisinin yoldaşına çıxıb palatada pıçapıçılıklar girirlər içəri. Pıçapıçılıklar girirlər içəri. Heç ağlıma belə gətirməzdim ki, yəni bunlar qoşulub açardı. Yanda da meçisirə durmuşdu. O nəsə meçisirə tapışır ki, çıx buradan bir dənə istakan götür gəlgindən. Bu çıxanda dalınca da Əziz çıxdı. Əziz çıxanda bu kişi də durdu çıxdı getdi. Ki, bəs mən gedirəm, onlar da qabaq deyirdi, gedirəm, durdu, çıxdı, getdi. 5 dəqiqə keçdi, gördüm ki, bunlar gəlməyi bilmirlər, axı, durmuşam, çıxmışam, hə, bunlar harada qaldılar. Mama da dedi ki, yox, qız getdi, arvad da gücdən danışır. Deyirəm, mama deyə, indi istəkan gətirir, çıxmışam, hər yeri axtarmışam, dəlikmə aşağı, yuxarı, yoxdur, nə Lalə var, nə də ki, Əziz var. Dedim ki, bəlkə bunlar qoşulub qaçıb, birdən ağlıma riskə gəldi, çünki heç yerdə tapa bilmədim bunları. Götürdüm, zəng vurdum tez Əzizə, 2-3 dəfə dalbadal, Əzizin telefonuna zəng çatmır. Götürdüm, atasına zəng vurdum, atasıyla danışıqdan tutdum ki, oca bunun atasının xəbəri var, bunlar həqiqətən də qaçıb. 37 il sən özün öz həyatını yaşamışdın da, hansı şəkildə yaşamışdı, bütün bunu tanıyanlar hamı bilir. Mən o qızı pisləmirəm. Mənim anam ona görə getdi, insult oldu, uzandı orada. Mənim 3 ay evimdə sən çörək yedin, ucun mənim o yediyin çörəklərə bir hörmət qoymadın sən. Mənim o, sənin anam sənin üçün çəkdiyi əziyyətlərə bir hörmət qoymadın. Bilmirəm, niyə qaçıbsa. Hamı onu tanıyır ki, 37 ildir necədən bu insan həyat yaşayır. Laləni Allah bağışlasın. Mən ümumiyyətlə, Lalə mənə həyatda öyrətdi ki, heç vaxtda heç kimə yaxşılıq eləmək lazım deyil. Yəni, mən Lalənin sayəsində bunu öyrəndim.